Böyük Britaniyanın kiber təhlükəsizlik milli mərkəzi internet istifadəçilərinin ən çox oğurluğa məruz qalan parollar reytingini tərtib edib. Təşkilatın saytında siyahı təqdim olunub. Ən etibarsız parol 1-2-3-4-5-6 sayılır. Böyük Britaniyada 23,2 milyon internet istifadəçisi bundan istifadə edir. Bunun ardınca 1-2-3-4-5-6-7-8-9 QWERTY, password və 1-1-1-1-1 gəlir. Britaniyalılar parol qoyarkən adlardan daha çox istifadə edir. 432 min adam Ashley paroluna üstünlük verir. Bundan başqa futbol klublarının, musiqi qruplarının, komiks qəhrəmanlarının adları da çoxluq təşkil edir. Mütəxəssislər 5 il ardıcıl 1-2-3-4-5-6 formatını ən pis parol adlandırılır. Nə qədər xəbərdarlıq olunsa da bu, populyarlığını itirmir. 2017-ci ildə araşdırma göstərmişdi ki, internet istifadəçilərinin 17% bu paroldan istifadə edir.